Nöbeti fiilimiz stop fiilidir. Mənası dayanmaq, dayandırmaq deməkdir. Stop fiilindən sonra gələn fiilimiz fiil ing, yəni gerund formasında işlənəcək. Bu halda davam edən hərəkətin kəsilməsi nəzərə tutulur. Hər hansı bir hərəkət davam edir və bu hərəkətin kəsilməsi və dayanmasından bəhs olunur. Stop fiilindən sonra fiil məsdər formasında, yəni to üstə gəl fiil formasında da işlənə bilər. Bu halda isə dayanmağın səbəbi və məqsədi izah olunur. Yəni, dayanmışıq, niyə dayanmışıq? Məsdər formasında olan fiil həmin o dayanmağın, kəsilməyin səbəbini və məqsədini izah edəcəkdir. Gəlin bunu cümlələrdə göstərək. They stopped talking to each other. Burada stopped fiilindən sonra stop fiilin keçmiş zaman formasıdır. Fiil gerund formasında, yəni fiil ing formasında işlənmişdir. Və cümləmiz they stopped talking to each other şəklində qurulmuşdur. Mənası onlar bir-biri ilə söhbət etməyi kəsdilər. Yəni onlar söhbət edirdilər, hərəkət davam edirdi və onlar davam edən hərəkəti, söhbəti kəsdilər. İkinci cümləyə baxaq. They stopped to talk to each other. Diqqət edirik. Stop fiilindən sonra gələn fiil to üstəgəl fiil məsdər formasında işlənmişdir. Bu halda cümlənin mənası fərqlidir. They stopped to talk to each other. Onlar dayandılar. Niyə? Yəni dayanmağın səbəbi və məqsədi izah olunur. To talk to each other. Bir-biri ilə danışmaq üçün dayandılar. Və they stopped to talk to each other cümləsinin tərcüməsi belədir. Onlar bir-biri ilə danışmaq üçün, söhbət etmək üçün dayandılar. Deməli, stop fiilindən sonra gələn fiil gerund formasında, fiil ing formasında olarkən davam edən hərəkətin kəsilməsi nəzərə tutulur. Stop fiilindən sonra to üstəgəl fiil məsdər formasında fiil gələrsə, dayanmanın, kəsilmənin səbəbi izah olunur. Növbəti fiilimiz try fiilidir. Mənası cəhd etmək, çalışmaq, yoxlamaq deməkdir. Try fiili özündən sonra gələn fiili to üstəgəl fiil məsdər formasında işlənməsini tələb edir. Bu halda hərəkətin məqsədi və məramı bildirilir. Yəni, hərəkətin niyə, hansı məqsədlə edildiyi ifadə olunur. Try fiilindən sonra fiil ing, yəni gerund formasında da gələ bilər. Bu halda isə həmin məqsədə çatmaq üçün istifadə olunan yollar və vasitələr nəzərə tutulur. Diqqət edirik. Try fiili özündən sonraki fiili to üstəgəl fiil məsdər formasında işlədərkən hərəkətin məqsədi və məramı bildirilir. Try fiilindən sonra fiil ing, yəni gerund formasında işlənərsə, bu halda həmin məqsədə çatmaq üçün istifadə olunan yollar və vasitələr nəzərdə tutulur. Gəlin bunu cümlələrdə göstərək. Belə bir cümləmiz verilmişdir. He tried to sleep. Diqqət edirik. Try fiili keçmiş zamanda qaydalı fiildir. He tried. İkinci fiilimiz isə to üstəgəl fiil, yəni məsdər formasında işlənmişdir. Cümlənin mənası He tried to sleep. O yatmağa çalışdı. Yəni əsas məqsədimiz, məramımız, istəyimiz yatmaq idi və o da yatmağa çalışdı. İndi ikinci cümləyə diqqət edirək. He tried reading a book to sleep. Diqqət edirək. He tried reading a book to sleep. Burada isə try fiilindən sonra gələn fiilimiz fiil ing, yəni gerund formasında işlənmişdir. Və cümlənin mənası belədir. O yatmaq üçün kitab oxumağa cəhd elədi, yoxladı. Yəni
Bizim esas məqsədimiz to sleep, yatmaqdır. Diqqət yetirik, birinci cümləmizdə olduğu kimi. Amma bu məqsədimizə çatmaq üçün istifadə etdiyimiz yol və vasitələrdən biri reading a book, yəni kitab oxumaqdır ki, yorulsaq yata bilərik. Ona görə də ikinci cümləmizdəki fail, istifadə etdiyimiz yol və vasitələr fail ing formasında, gerund formasında olacaqdır. Beləliklə, try feili ilə işlənən fail məsdər formasında olarkən hərəkətin məqsədi bildirilir. Try failindən sonra gələn fail gerund formasında olarkən həmin məqsədə çatmaq üçün istifadə olunan yollar və vasitələr nəzərdə tutulur. Növbəti feillərimiz begin və start feilləridir. Həm begin, həm də start feili, hər ikisi başlamaq deməkdir. Bu iki feil özündən sonra gələn feili həm fail ing, yəni gerund formasında, həm də to üstəgəl fail məsdər formasında işlənməsini tələb edir. Və əslində bu iki cümlə arasında heç bir fərq yoxdur. Bunun haqqında biz əvvəlki dərsimizdə məlumat vermişik. Amma bu gün biz öyrənəcəyik ki, begin və start feilləri yalnız davam edici zamanda işlənərkən özündən sonra gələn feili yalnız to üstəgəl fail məsdər formasında işlənəcəkdir. Diqqət edirik. Begin və start feilləri davam edici zamanda işləndikdə o halda ikinci feilimiz yalnız və yalnız to üstəgəl fail məsdər formasında olacaqdır. Belə bir cümləmiz verilmişdir. It started raining. Diqqət edirik. Start feili qaydalı feildir. Keçmiş zamanda ed şəkilçi qəbul etmişdir. Və ondan sonra gələn feil ing formasında, gerund formasında işlənmişdir. Eyni ilə digər cümləmizə də diqqət etirək. It started to rain. Bu halda start feilindən sonra gələn feil to üstəgəl feil məsdər formasında işlənmişdir. Bu iki cümlənin hər ikisinin mənası eynidir və mənalarında ciddi bir fərq yoxdur. Və cümlələrin mənası yağış yağmağa başladı deməkdir. Və start feilindən sonra gələn feil, eyni zamanda begin feilindən də sonra gələn feil həm feil ing gerund formasında, həm də to üstəgəl feil məsdər formasında işlənə bilər. Amma biz bu cümlələri və yaxud start feilini, eyni zamanda begin feilini davam edici zamanda işlətsək, yəni cümləmizi it is starting şəklində qursaq, start və begin feilləri davam edici zamanda işlənsə, o halda sonrakı feil yalnız məsdər formasında, to üstəgəl feil formasında işlənəcək və feil üstəgəl ing, yəni gerund formasında feili işlətmək olmaz. Diqqət etdik. Cümləmiz it is starting to rain şəklində qurulmalıdır. Yəni yağış yağmağa başlayır deməkdir. Davam edici zamandır. Hal-hazırda baş verən hərəkəti bildirir. Amma biz bu cümləni it is starting raining şəklində qura bilmərik. Növbəti feilimiz need feilidir. Mənası ehtiyacı olmaq, lazım olmaq, vacib olmaq deməkdir. Need feilindən sonra gələn feilimiz fail ing, yəni gerund formasında işlənə bilər. Bu halda diqqət etmək lazımdır. Cümlənin mübtədası cansız isim olur. Diqqət edirik. Need feilindən sonra fail ing gerund formasında işlənərkən cümlənin mübtədası cansız isim olur və cümlənin mənasında məçhulluq ifadə olunur. Cümlənin mənasında məçhulluq ifadə olunur. Need feilindən sonra fail məsdər formasında, yəni to üstəgəl fail formasında işlənə bilər. Bu halda cümlənin mübtədası canlı isim, yəni insan olur və həmin şəxsin nəyə ehtiyacı olduğu cümlədə ifadə olunur. Diqqət edirik. Need feilindən sonra to üstəgəl fail məsdər formasında ola bilər və cümlənin mübtədası canlı isim insan olacaq və həmin şəxsin nəyə ehtiyac olduğu cümlədə ifadə olunacaq. Belə bir cümlə verilmişdir. I need to clean the room. Diqqət edirik. I need to clean the room. Need feili
cümlede işlenmiştir. Bu halda cümlenin dikkat ettiği müptedası canlıdır, insandır, I, men demektir. Ve canlı müpteda olarsa, insan müpteda olarsa, o halda nit fiilinden sonra gelen fiil to istegel fiil formasında işlenir. Ve I need to clean the room şeklinde cümle kurulur. Mənası, mənim ehtiyacım var ki otağımı təmizləyəm. Yəni, mən otağımı təmizləməliyəm, mənə otağımı təmizləmək lazımdır. Yəni, şəxsin nəyə ehtiyacı olduğu ifadə olunur. İndi biz cümləni başqa bir şəkildə qura bilərik. Göstərildiyi kimi, my room needs cleaning. Bu halda cümlənin mübtədası my room cansızdır, otaqdan danışılır və cümlənin mənasına diqqət etirsək, görərik ki, cleaning, yəni need fiilindən sonra gələn fiil bu halda ing fiil, ing formasında, yəni gerund formasında olacaq və məçulluq mənası ifadə edəcək. Və cümləmiz my room needs cleaning cümləsi aşağıdakı kimi tərcümə olunacaq. Mənim otağımın təmizlənməyə ehtiyacı var. Diqqət etirik. Birinci cümlədə mübtədamız canlı insan oldu və need fiilindən sonra gələn fiil to üstəgəl fiil məsdər formasında işləndi və şəxsin ehtiyacı nəzərdə tutuldu, göstərildi. İkinci cümləmizdə isə my room cansız olduğu üçün cümlədə need fiilindən sonra gələn fiil gerund formasında, fiil ing formasında oldu və cümlədə məçulluq mənası ifadə olundu. Bugün biz sizinlə həm gerund, həm də məsdər ilə işlənən fiillər haqqında danışdıq və öyrəndik ki, bir sıra əsas fiillər vardır ki, özündən sonra gələn ikinci fiili həm gerund, həm də məsdər formasında işlənməsini tələb edir. Yəni gerund fiilin ing forması, məsdər fiilin to ilə işlənən, to məsdər hissəciyi ilə işlənən formasıdır və ya gerund, ya məsdərin seçilməsindən asılı olaraq cümlənin mənasında yaranan fərqi və bu fərqlərin nə olduğunu bugün biz sizinlə tam şəkildə öyrəndik.